Ama indi büyükü günü. Yedim tardığın. Yüz tartalı. Yedim tardığın icazı. Yolu kim çəkir? Azər yol. Gəlir nümayəndəsi. Mən vəzifəmi yerinə yetirdim. Cəmaatıma gəlir. Sən vəzifəni rəhbərim göstər. Bir dəqiqə qulaq as. Rəhbərim göstər. Tam saldın gəlir. Yo, yo, yo. Ağdam rayonunda yaşayan bir qrup sahibkar Ağdamdan Bərdəyə çəkilən yeni yol səbəbindən obyektlərinin sökülməsinə etiraz edərək kanalımıza müraciət edib. Bizə göndərilən kadrlardan görünür ki, Azər Avtoyolun əməkdaşı ilə keçirilən görüşdə onlar bu məsələyə qəti şəkildə etirazlarını bildirirlər. Şikayətçilər vurğuluyor ki, ölkə başçısının onlara kompensasiya verilməsi haqda göstərişinə yerli məmurlar məhəl qoymur. Daha ətraflı video sujetdə. Parkın onu ərazi göstərməyə, o kişi sərsər, bir gəlsin soruşlar. Sən denənə bizə burada bəlasan. Sən burada bizə denənə yolun içindən. Elə danışma. Düz danışma. Hamımız burada gəl, yox, bayaq, Ramiz. Yenə danışma. İndi də gəlib, arkadaş, istəmirsən Allah canını sağa. Sən bizə təyin eləmiyiblər. Biz də sən istəmirik də. Nə var burada, dur çıkın. Var, arkadaş. Mənim rəhbərim məni tənirsə, tənirəməm sonra. Sən rəhbərim məni deyək. Biz eləkdəki cəmat məni istəmir. Bəli, mən deyəkəm, lazım olsun. Sən məni deyək, vaxt deyək. Sən məni deyək, cəmat məni istəmir. Bu obyekt ikincidir. Xarç qoyulub, xarç çəkilibdir, zəhmət çəkilibdir. Cavabda sual verir, cavablandırır. Burada sənətkarlar işləyir. Sənətkarların hamısının kreditləri var. O kreditlər gəlir onun yanına. Bu gedir deyək ki, zol görəndə işləyəndə o kredit haradan gedirsə onun yanına gedəcək. Hər bir ustanın özünün ətrafı var, klienti var. Çörəyi oradan qazanır, çörək pulu oradan çıxır. Akşam evinə qazanc aparır. Bunu fikirləşmək lazımdır. Getdim mən baharını gəzdim, nə bilim, təzə kəndi gəzdim, haranı gəzdim. Buraya baharını gəzdim. Şəhərlərin yerində həfələ. Qarşaşım mənim. Sakin. 2 dəqiqə mənim eşitsin. Buyur, buyur, qarşaşım. Sizin müdüriyyət sizi bura yolluyurdu. Müdüriyyətinizin, nazirliyin deyək ki, fikrini cəmaata çatdırasın. Xahiş edirəm, müdüriyyətiniz sizə hansı tapşırığı veribsə, o istiqamətdə cəmaata məlumatınızı ver, cəmaat öz dərdi bir dəqiqə, cəmaat öz dərdini bilsin, müraciət eləməli yerinə müraciət eləsin. Allahın altında qapı cəmaat deşidir. Allahın altında prezidentin ürəyindən keçən o humanistik cəmaat üçün, xalq üçün, o humanistliyin 40-50 faizi gələ bu xalqa çatar. Çatmır. Çatmır. Sadə şəhs deyirəm, sən bir insan desin ki, sən şəhs da. Şəhs deyirəm, şəhs düz deyirsən. Xahiş eləyirəm, sən fikrini, müdüriyyətinin fikrini tam bu xalqa çatdır. Cəmaat öz işin bilsin. Mən ayrı söz demirəm. Biz cənab prezidentdən bir dənə istəyimiz var ki, bizə kompensasiya verilsin, köməkli olunsun. Siz məmurlar bizim haqqımızı yemeyin. Bunu hər zaman cənab prezident deyir. Bir dəqiqə. Düz danışıram, bir dəqiqə. Hər zaman cənab prezident deyir ki, mənim təyin elədiyim məmurlar xalqa, cəmaata kömək eləsin. Onları tapdalamasın. Amma indi büyükü günü. Yedim qurtardığın. Yüz tapdalıyım. Yedim qurtardığın icazı ver. Yolu kim çəkir? Azər yol. Gəlir nümayəndəsi. Mən vəzifəmi yerinə yetirdim. Cəmaatıma gəlir. Sən rəhbərim göstər. Bir dəqiqə qulaq as. Rəhbərim göstər. Saldın gəlir. Yo, yo, yo. Vəzifəmi yerinə yetirdim. Səhv deyirəm, acaba. İndi də. Sözü niyə səhv deyirsən? Qardaş, nə sualınız var? Verin cavabını. Niyə qoymadın o suallarımızı səhər verək cavabını alaq? Siz aparıb onu təlimatlandırmamışlar da var. Çox sağ gəlməm. Yox. Qonaqdır, qonağın. Ha, qonaq başı evimdədirsə çıxsın, otursun başı deyək. Bu dövlət quruluşu. Səbirləndi deyil. İmkan vermirsən axı deyəm. Verməz axı. Prezident o Delfin kimi qınada oturub deyəndə deyir ki, mən prezident olaraq dövlətin başı xalqın xidmətçisiyəm. Məmurlar da mən təyin edirəm, o da xalqın xidmətçisidir. Üzr, bu da sözlər. O millət. O sözləri harınlamış, qudurmuş məmurlara çatdırır ha. Zonamızda harınlamış, qudurmuş məmur başdan başa çox. Məsələn,
Bu yol sizin səlahiyyətinizdədir. Bu yol nə səbəbdən, əgər sökülürsə, dövlət əhmiyyətlisə, sökülür, bunun asfaltı, daşın kimisə obyektlərə sökülür. Vüqar müəllim, kimin obyekti? Öz problemimdir. Mən bu kişi, Ağdam rayon icra hakimiyyəti gəldi, insan olaraq mənə dedi, siz də nömrə qoydunuz mənim sənədsiz yerimə. Sənəd nömrə yazdığınız 37 nömrəli obyekt mənki. Ölçdüm, biçdim, yazdınız, getdiniz. Bu kişi də gəldi, bildi ki, sökülməlidir. Mən də bunu başa düşdüm, söktüm. Sağ ol. Sənədi də yoxdur. Nətər olacaq bu? Yəni, beləsin deyirəm, deyirsən ki, o barədə söhbət eləməyək. Bu birisi deyirəm. Yox, canlandırıram. Deməli, qərar, bu komissiyanın qərarı, sökülən obyektlərə də, sökülməyənlərə dair olacaq. O zapravkadan ta axıra qədər 124 obyekt var. Bu qərar bütün obyektlərə şamil oldu. Yəni, orada söktüm, getdim, sən qurtardın məsələsi yox. Sökülənə də sökülməyənə. Onu da gəlir beyadan edəcək. Və asfalt? Qarası var. Qarası var. Qarası var. Yol demədi. Yol. Qulağa sən. Mən. Azər yolun. Mən Azər yolun. Azər yolun. Üç milyoncu kişisi var. Hər işin öz vəzifəsi var. Mənim vəzifəm. Yolun tikintisi altına düşən manələrlə bağlıdır. Yolun tikintisi ilə. Ya yolun tikintisi nəzarətlə bağlıdır. Yolun asfalt qarşılığı. Onu bildi nazirə. Yəni, fotoğrafçıdır. Bu asfalt qarşılığı bəlkə özünə bir ambar. Mənim fikrim var. Amma mən yenə deyirəm. O mənim səlahiyyətim var. Yəni, onu mən bilməyəm. Xaiş edirəm. Bəli. Sizə xoş gəlmişsiniz. Siz bura bu xalqın qeyrinə qalmaq üçün yəqin siz gəlmişsiniz. Bu yoldaşlar bizim belə başa düşürəm. Siz rəqə bayanır, bizim ətanım var. Ağdam sakinisə, Ağdam sakinisə. Mən sağlam bayanıram, Ağdam məktəbim. Bir səs duş atılmalı, çalışam 15 yıl. Görmüşəm, orada günü keçir. Yəni, bu çarqına sökülən də, bu oşaq hansı yola düşürəyə onu da bilmirəm. İki neçə bilmirəm. Nəşəqoru var, mərtəbanı var, orası var, əyəsi var, qalmaz uşaq. Bu sökülür, bunu qəbul edirik. Sağ olsun, möhtərəm bir edilirəm, qüdrətli ordumuzun sayəsindir. Torbaqlarımız işğaldan azad olur. Sevincimizin hədi hüdudu yoxdur. Marşal kimi oğlanlarımız şəhid oldu. Allah cəmi şəhidlərimizə rəhmət edir. Mənim qardaşım oğlu da şəhiddir. Baş yetmən, Həmlə batalyonun komandiri. Üç günlər yara saldı. Snayperlə vuruldu, öldü. Bu torbaq vuruldu, öldü. O ölmədi ki, büyümək, çakanımız sözünlə lal, kar uşaq qalsın küsələrdə. Bunu düşünmək lazımdır. Möhtərəm prezidentimizə bunu demək lazımdır. Bu tərtər ərazisində, bu Ağdam ərazisində, bu bölgə nəyə lazımdır? Azərbaycanın torpağıdır. Büyümləri 15 il bundan qabaq qəsəbə tikiləndə bütün dövlət qurumları hamısı icazə verir, hər bir obyekt tikib yaşayır. İcazə olmasa bir adam bir çöpə qoya bilməz. Bunu bütün icra nümayəndələri də bilir. Hökumət dövlət səviyyəsində millətin dolanmağı üçün, yaşaması üçün, acından ölməmək üçün bu şəraiti yaradır. Bir gün bu obyekt söküləndə axşam evə iki çörək yox da fermada. Bunu başa düşmək lazımdır, qardaş. Sizdən bircə dənə xahişimiz bizim nədir? Bir gün sabah torpaqlarımız alınır, Allahın köləkliyinə, sevinə-sevinə, hamı öz rayonuna gedirdir. Amma bir gün hamı xərc çəkir. Mən 15 il bundan qabaq canında gün var, 9-2 verdim, istəyəcək ki, oraya. Bir onu söyləmək qudrətində döyülər. Söysəm, mənim bir mantım yoxdur, maşına verim, onu aparım, bir tərəfə deyəcəm. Bugün bu millətə təzminat lazımdır. Azdan az, çoxdan çox. Qanunu olanın qanunu pul verilsin, olmayanın dövlət tərəfində güzəklər olubdur. Yardı kvadratı var, qardaş. Hər obyektin kvadratına kasım düşəcək bu dövlət, bu millətə 5 mant pul. You